Mən də taksi işləyirəm da. Yəni şey işləmir. Nazir zad işləmir ki, heç birimiz. Taksi işləyirdi, maşınımızı qaytardılar. Atıblar da orada maşın. Kanalımıza müraciət edən şikayətçi Ulduz 5000 şirkətindən narazıdır. Belə ki, depozitini ödəyib taksi kimi fəaliyyət göstərdiyi maşını texniki baxışa gecikdirdiyi üçün ondan alıblar. Gördüyünüz 5000 şirkətidir, Ulduz 5000 şirkəti. Mən buradan artıq 2 ay bundan qabaq maşın götürmüşəm. 1000 manat depozit alıblar. 1000 manat depozitin qarşılığında gündəlik 26 manat ödəniş eləməklə maşın sürürük buradan. Yəni buradan tək mən deyil, çox adam maşın sürür. Dünənləri texniki baxış günü idi sadəcə. Baxışa gecikdiyimə görə, yarım saat gecikdiyimə görə maşını xodda saxlayıb girmişəm içəri. Dayanmışam o içəri, girmişəm, çıxmışam çörəkə, maşını götürüb atıblar bura, maşın buradadır. Maşını kim götürüb? Şirkətdən götürüblər elə, şirkətin yəni, öz işçiləri götürüblər. Qərarı verib? Müdür verir, Fuaddadır, adı Fuaddır, familiyasını bilmirəm, adı Fuaddır. Başqa da ki, yəni bugün bütün günü nə qədər yalvar yaxa eləmişəm, xahiş eləmişəm ki, bəs maşını qaytarın. Bugün mənim qonaqlarım var idi, qoymadılar. Siz Fuadla görüşdünüz? Dünən görüşmüşəm, bugünləri nə qədər eləmişəm, onun nömrəsini seçim. Hansı səbəbdən maşınımızı apardığını demədim mən? Maşını həm texniki baxışa gecikdiyimə görə, bir də 30 manat cərimə imzalım var, belə şeylərə görə maşını aldılar, atdılar, bax buradadır. Maşın alırdı da oradadır. Maşın nömrəsi də oradadır. 90 pıllı 350-dir maşın nömrəsi. Xəbər eləmişəm özlərinə də, indi hal-hazırda mən xəbər eləsələr, xəbər gözləyirəm də, əks tədqirdə də ki, yəni burada elə maşının yanında, burada şirkətin yanında benzinlə gəlmişəm olsa. Yəni tələbinizə baxılmayacaq. Tələb baxılmır. Bir gündür ki baxılmır. Yəni dünəndən bu günə nə qədər deyirəm, mən də taksi işləyirəm də. Yəni şey işləmir. Nazir zad işləmir ki, heç birimiz. Taksi işləyirdi, maşınımızı qaytardılar. Atıblar bax orada maşın. Ərazidə özünü şirkətin işçisi kimi təqdim edən şəxs çəkiliş heyətinə oradan getmələrini, əks təqdirdə polislə birgə çıxacaqlarını bildirib. Evet, deyib getmişəm başqa burada. Sizin polis gəlirsə, polis də deyərsən. Hə, polisə məlumat vermişsiniz, gəlsin. Hə. Əvəz gəl. Hansı ərazini? Bu ərazi. Sizə deyilib ki, Ulduz 5000 ərazisində mətbuat buraxılmaz. Hə, get polis gəl, polis. Polis gəlsin də, siz niyə görə mətbuatı polislə qorxuzursunuz? Hə, mən əki buraxdım. Əlinizi çəkin, mətbuata təzyiq eləməyin. Daha sonra əraziyə gələn polis əməkdaşları şikayətçini polis bölməsinə aparıblar. Gözləyirəm. Adı istəyirəm maşını. Şirkətdən. Kim var? Kimdən istəmirsiniz? Şirkətin müdüründən Fuad müəllimdən çıxıb geyib yiyib içməkdədir. Gəlmir. Maşını da deyir alıb atıb ora. Hal-hazırda. Maşını mı orada alıb? Mən gündəliyi maşını sürürəm burada. Depozitlə bir pul verib maşını götürmüşəm. Maşını da deyir orada. Maşını dünəndən alıb atıblar ora. Vermirlər maşını. Mən də nə dünən nə bugün işləyə bilmirəm. Bayram günü də maşını da alıb işləmir. O da yaxşı deyil, işlətdirsən? Bir saat baxmamışam da, deyirlər ki, xəbər eləyəcək, hələ xəbər eləmirlər, mənə gözlədirlər. İşlətdirsən, qarq. Bəli. Yaxınlaş bilməyə, ərzəmizi yazar. Müdürətli də çağırırlar bilməyə, izah eləyərlər, annen açdırlar. İşləməliyim axı mən gecəndə. İşləyəsən da, yenə işləyəsən, biz sənə aparır. Açar özlərində deyirlər. Müdürət yoxdur da burada. Müdürət yoxdur, o açar sənə verə bilməz. Yaxınlaş orada, ərzən yazırsın, şikayətini bildirəsən. 17-ci polis bölməsi.